Deməli, daha çox sizin qeyd etdiyiniz məqama üstünlük verirəm. Yəni Amerika regionda həm Ermənistanda, həm Ukraynada, həm də Moldovada öz təsir imkanlarını genişləndirmək üçün, yəni öz təlimatçılarını həm Ermənistana, həm Ukraynaya, həm də Moldovaya əzam edib. Zaten Amerika mütəxəssisləri, hərbi mütəxəssisləri Ermənistan arasında kifayət qədərdir, amma görünür ki, yəni bu yeni gələn təlimatçıların da qarşısında yeni tapşırıqlar qoyulub. Əlbəttə ki, burada bir mənalı olaraq Rusiya Federasiyasının Cənubi Qafqazdan, Moldovadan və Ukrayna, yəni arealından uzaqlaşdırmaq məqsədi güdür və bunu da heç gizlətmirlər. Bilirsiniz ki, bu günləri deməli Almatıda keçirilən kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı müdafiə nazirlərinin toplantısına ümumiyyətlə yəni Ermənistan qatılmıyor və bu da Rusiyanın yeni müdafiə naziri Andrey Belousovun bir qədər hiddətinə səbəb olub və ilk dəfə idi ki, Rusiya müdafiə naziri, yəni yeni müdafiə naziri Andrey Belousov Ermənistanı xəbərdarlıq edib ki, yəni Ermənistanın addımları bu bilavasitə Rusiyanın regionla bağlı olan maraqlarına ziddir və onlar da Amerikanın deməli təsiri altına düşməkdə davam edirlər. Amma görünən odur ki, artıq xeyli müddətdir Ermənistan kollektiv təhlükəsizlik müqaviləsi təşkilatını ignor edir. Bu gün may ayının sonuncu günüdür. Bu 5 ay ərzində heç bir tədbirində iştirak eləməyib, 2024-cü il üçün üzvlük haqqını ödəməyib və bundan sonra da ümumiyyətlə kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı ilə də yolunu ayırmaq üçün belə deyək də variantlar haqqında düşünür və görünən də odur ki, bu belə də olacaq. Yəni bu Vaşinqtonla Rusiya arasında gedən bir rəqabətin nəticəsidir və Brüsselə səfər edən Ermənistan Müdafiə naziri Süren Papikyan da orada çox mühüm görüşlər keçirib, Ermənistanla bağlı müəyyən təminatlar alıb, Ermənistanın təhlükəsizliyi müdafiəsi ilə bağlı, digər məsələlərlə bağlı deməli özlərinin qərb partnyorlarından müəyyən dəstək alıb. Ona görə də mən hesab edirəm ki, regionda bundan sonra da maraqlı proseslər baş verəcək.